Gürcüstan əsilli Azərbaycanlı kriminal avtoritet, mərhum Lotu Qulinin yaxın adamlarından olan İlqam Bolinski kimi tanınan İlqam Hacıyev İzmir'de həbs olunub. Vaxt media kanalına baxırsınız, kanalımıza abunə olmağı unutmayın. İlqam Hacıyevin saxta pasportla Türkiyədə yerləşdiyi üzə çıxıb. Sabah qəzeti İlqam Hacıyevin silah qaçaqmalçılığı ittihamı ilə Azərbaycan hüquq mühafizə orqanları tərəfindən axtarıldığını, barəsində Interpol xətti ilə axtarış elan olunduğunu bildirib. Lakin İlqam Bolinskini axtaran təkcə Azərbaycan hüquq mühafizə orqanları deyil, Rusiya və Fransa hüquq mühafizə orqanları da onun barəsində Interpol xətti ilə beynəlxalq axtarış elan edib. Həmin ölkələrin hüquq mühafizə orqanlarının Hacıyevi hansı cinayetlerde ittiham etdiyi isə məlum deyil. Bildirilir ki, Hacıyevin ekstradisiyası üçün prosedur başlanılıb, amma onun hansı ölkəyə ekstradisiya olunacağı göstərilməyib. Sosial şəbəkələrdə isə İlqam Hacıyevin məşhur türkəli mafya lideri Sedat Pekərlə də fotoları tapılıb. Onun bir neçə gün əvvəl kriminal aləmin generallarının yığıncağında, yəni Sxodkada qanuni oğru titulu aldığı bildirilir.